Əslində bu məsələni mən kiminsə dilindən eşitsəydim inanmazdım. Amma digər ki, məsələ Azərbaycan məhkəməsi səviyyəsinə kimi qalxıb. Görün Azərbaycanı idarə edənlər kimlərdir? Prezidentin köməkçisi falçıya 2 milyon manat pul verir. Ki öz qızını prezidentin oğluna versin. Detalları isə danışacağam. Məhkəmədə nələr danışılır, proseslər hansı müstəvidə gedir. İlk öncə xahiş edirəm hər kəsdən bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Bu oğru quldur tayfasının həm də gizbəsərliyindən hər kəs xəbərdar olsun. Azad Söz kanalına abunə değilsinizsə abunə olun ki, sizdən gizlədilən bu kimi gerçəkliklərdən vaxtında xəbərdar olasınız. Prezidentin köməkçisi Kərim Həsanov öz bacısı Rəna Ağarzayeva vasitəsilə palçı xidmətlərindən istifadə edərək öz qızını prezident İlham Əliyevin oğlu Heydər Əliyevə sırmaq istəyib. Bakı Ağır Cinayətlər Məhkəməsində hələ keçən ildən 2020-ci ildən baş tutan məhkəmə prosesləri gedir və Kəram Həsənovun bacısı Rəna Ağarzayeva zərər çəkmiş şəxs qismində iştirak edib və o falçı xidmətləri göstərən Şəfək İsmiyeva adında bir şəxsə və onun qeyri-rəsmi həyat yoldaşı Ceyhun Zeynallıya toplamda 2 il müddətində 1.998 min pul veribdir. Səbəb qeyd etdiyim kimi Kərim Həsenov bacısını bu işi tapşırıb və o da falçı xidmətlərindən istifadə edərək Kərim Həsenovun qızını Tuya Heydərəliyevə sırıyacaqdılar. Məcəb proseslərində aşkara çıxıb ki, proseslər getdiyi zaman Şafaq İsmieva və Ceyhun Zeynallı 263 min Azərbaycan manatını bir dənə Ağarzayeva, yəni Kəram Həsənovun bacısına geri qaytarıbdır. Hal-hazırda Ceyhun Zeynallı həbsdədir. Şafaq İsmieva, eee, hamilə olduğu üçün ev tutsaqlığındadır və 15 dekabrda həm məhkəmə proseslərinin sonuncu keçiriləcəkdir. Hazırda isə prokuror hər iki şəxsə, yəni Şəfək İsmeylova və Ceyhun Zeynalliyə 10 il 6 ay həbs cəzası istəyir. Görün başımızda oturanlar kimlərdir? Sizə biz deyəndə ki, bunlar həm mafiozdular, quldurdular, oğrudular, bunlarla yanaşı Falçıya inananlar, falçı yanına gələnlər, narkomanlar, əy yaşdılar, əclaftdılar, çoxunuz inanmırsınız. Mənim dediklərim deyil, bunlar məhkəmə proseslərində gedən ciddi məsələlərdir, sənədlərlə, sübutlarla. Keçəklər bundan ibarətdir. Nəçə çıxarmaq istəyirsinizsə, buyurun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.